Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayev dəyəm. İlham Əliyev yadınızdadırsa, badımcan taksilər gətirmişdi Azərbaycanə 1200 ədəd. Və bu 1200 ədəd taksinin 1 ədəd badımcan taksinin qiyməti 35 min fun sterlinq idi. İndi də pomidor taksilər gətirib Azərbaycanə. Bəli, bu pomidor taksilər də kimə məxsusdur? Leyla Əliyeva. Xahiş edirəm ki bu videonu bəyənin. Bəyənin və kanalımıza abunə olun, bildirişləri açın. Məsələ ondadır ki, bu pomidor taksiləri açılışına gedib İlham Əliyev, Zalm oğlu elə orada şütüyür maşından ki, elə bil ki Azərbaycanın özü istehsal eləyib bunu. Yoxsa olmaya İngiltərə bunun qulağını burub ki, bütün zibillərini açıb qoyarıq ortaya. Sən bizdən taksiləri almalısan. Ona görə də bu günləri pandemiyanın tülyam elədiyi bir vaxtda, Azərbaycan vətəndaşlarının dolana bilmədiyi vaxtda, ailələr ac qaldığı vaxtda İlham Əliyev milyonları İngiltərəyə xərcləyir, İngiltərə büdcəsinə xərcləyir, amma öz xalqına bir qara qəpi də vermir. 190 manatı xalqına qıymayan dırnaq arası prezident və yap rejimi, siz həqiqətən də xoysin siz. Əziz Azərbaycanlılar, bunlar o zaman gedəcəklər ki, Azərbaycan xalqı bütövlüklə ayağa qalxıb öz haqqını tələb eləyəcək və bu rejimdən istifasını istəyəcək. Bu rejim dinc yolla heç kimə hakimiyyət verən deyil. Özləri oturub Azərbaycanın neftini də, qazını da, digər sərvətlərini də talamaqla məşğuldular və öz ailə bizneslərini genişləndirmə ilə məşğullar Azərbaycan xalqını da yalnız kasıbçılığa, oğurluğa vadar edirlər ki, Azərbaycan xalqı bu yola düşsün. Ayıq olun Azərbaycanlılar. Həqiqətən də Azərbaycan xalqının yer üzündən silinməsi təhlükəsi var. Ayıq olun ki, bu zalımlara qalib gələk.